peygamberler de kitap buyurur ki, insanlar görünüşüne göre yok, insanlar ettiği emelleri göre. Eğer ben bu görünüşteki mesela zarar vermiremse, ben cehenneme düşmeyeceğim. Ay ay ay! Ay Allah! İçine yok, inanırsınız. Bu bir el çalın de! Ben bir şeyi başaşmıyorum ki, bu müğənnilerin kucak hevesi hardan yalanır? Simişka hastahanesine 4 gün getirmişim, zengi ile marahlarına gözyaşı tökmüşüm, bir Allah bilir, Simişka! Nurhanə xanım, bilirsiniz ki, başka birinin ailə qurubdu, bu Mahmud bəyinin. Düzü mü Nurhanə xanım? Bəli, düzü. Murad bəy, Nurhanə xanımdan ayrılırsınız, yəni? Bəli, ayrılıram bundan. Aliment istəyəsiniz Nurhanə xanım? Yox, istəmirəm. Salam əziz dostlar, mən Şəhriyar Nadir, yenə xoş gəldik. Əziz dostlar, mən hər həftə çalışıram ki, sizin üçün sosial şəbəkələrin ən iyrənc paylaşımlarını bir yerə yığım və sizə göstərim. İndi ola bilər üstünüzdə kimsə məni qınayar ki, bu qədər iyrənç şeyi bizə niyə göstərirsən? Amma göstərmək lazımdır ki, biz özümüzə şükür eləyək ki, biz normal insanlarıq, yəni bunlara baxanda. Əziz dostlar, bir şey də qeyd edin ki, baxın, burada link yerləşdirmişəm. Oradan istədiyiniz malı endirimli, ucuz qiymətə ala bilərsiniz. Sadəcə linkə daxil olub göz gəzdirin. Alarsınız öz işinizdir, almazsınız da öz işinizdir. Sadəcə baxın, çox qəşən kolleksiya yığmışam sizin üçün. Və çox uzatmadan keçirik bir baş paylaşımlara. Ay, belin sınar. Ay, ay, ay. Ay Allah, içinə yoxdur, inanırsınız. Bir el çalın da. Mən bir şeyi başa çıxmıram ki, bu müğənnilərin qucaq həvəsi hardan yaranır? Görəsən, hardan yaranır? Bə, qucağa dırmaşmaq, qucaqda oturmaq. Şok olacaq sizə, şok. Açıq, şok olmadıq yəni. Sanki gündəlik rutinmiş kimi bizə normal gəldi. Əslində anormal bir şeydi, amma şok olmadıq. Məlum məsələdir ki, Azərbaycanda da belə özünə övliya deyən, seyid deyən, insanları Allahdan şarlatanlar doludur. Bu Nurhanə xanım, bu da Murad bəy. Nurhanə xanımın keçmiş həyat yoldaşıdır. Artıq Nurhanə xanım bilirsiniz ki, başqa birinin ailə qurubdur, Mahmud bəyinin. Düzü mü Nurhanə xanım? Bəli, düzü. Murad bəy, Nurhanə xanımdan ayrılırsınız, yəni? Bəli, ayrılıram bundan. Aliment istəyəsiniz Nurhanə xanım? Yox, istəmirəm. Uşaq da məndədir, mənim uşağımdır. Ona baxacağım. Hansı uşağa? Nihada. Nihada ucuz baxasınız. Hə. Aliment də istəmirəm. Aliment də istəmirsiniz. Məndə xeyr dua vermək istəyirsiniz. İndi bu başqası nə ailə qurub? Təsir yanında. Xoşbaxt olsun. Nə deyim? Murad bəy, sizdən bir söz soruşmaq istəyirəm. Hə, buyur. Nurhanə xanım sizin yanınızdan gecə saat 3-də oturub getmişdi. Bu düz söhbət idi. Hə. Bu nətər olan bir şeydir ki, gecə saat 3-3-3 yanınızdan durub getsin, sizin xəbəriniz olmaz. Hamı yatıb axı. Hamı yatmışdı. Hə, mən də yatmışdım. İndi xeyir dua verirsiniz, Allah xoşbaxt olsun demək istəyirsiniz. Hə, xoşbaxt olsun. Neçə il bir yerdə yaşadınız Nurhanə xanım? 3 il. 3 il. 3 ildə sizə necə xanım oldu? Hepsi normal. Yaş xanım oldu. Əgər əlinizdə şansınız olsaydı, Nurhanə xanımla barışardınız yoxsa yox? Uşaq olmasaydı. Uşaq olmasaydı barışardı. Əgər uşağın istəməsə, Mahmud bəyə versə, yəni ikinci həyat yoldaşını versə, siz onu qəbul edərsiniz? Yox. Yenə eləmərsiniz? Yox. Niyə? Demirsiniz uşaq olmasa qəbul edərsiniz? Yerə var axı. Mən daha bir yerdim, dedim xoşbaxt olsun. Nurhanə xanım, xeyir dua verin. Allah bunu bədbəxt eləməsin, yazıqdır. Görün, bəzi verilişlərdə vəziyyət nə yerə gəlib ki, artıq uğraşdığı normalmış kimi soxuşdururlar insanlara. Demirəmi, vurub öldürsün. Arvad yanlış bir hərəkət edibsə, ləkə arvadın adınadır. Çünki qanı qanından deyil, filan bəsməkan. Gedib vurub öldürmək də mənasızdır, yəni hansısa bir şılpıntıya görə gedib türmədə yatmaq. Boşayıb rədd edirsən və salam. Sadəcə, bunu normalmış kimi qəbul edib, belə deyib gülürlər, oradakı o şarlatan qeydirmə başı bağlı da elə danışır, elə söhbət edir, sanki bu normalmış kimi. Yəni, bu biri boynu yoğundur, o qız da yəni, bunun başqa adı yoxdur. Sonra mənə qınırsınız ki, sən niyə təhqir edirsən falan. Bunlar təhqir olması şəxsdir də bunlar. Yəni, bunlara nə kompliment deyim bunlara? Eyni cinsli fərdlərin nigahına xeyir dua veriləcək. Roma papası. Vaxt var idi bu
homoları yandıran Avropada hal-hazırda xeyir dua verirlər evliliklərinə. Hristiyanlığı artıq bitiriblər. Qalıb İslam və İslamla hələ bacara bilmirlər. İnşallah ki, bitirə də bilməyəcəklər. Sonra da deyirsiniz ki, bunlar konspirasiya nəzəriyyəsidir, filan bəs məkan, dünyada belə bir şeylər. Hər şey göz qabağındadır. Bunların bu propagandası, iyrəncilikləri, hər cür mındarcılığı eləyirlər. Yəni, bunu Roma papası öz başına eləmir. Zaten bunlar Avropada evlənirlər də. Lap olsun da, xristiyan dünyasında, katolik dünyasında bunlar o cəmiyyətlərdə evlənə bilirlər. Bəzilərində var bu. Yəni, bunu çıxıb xeyir dua verəcək kimi təzdəndən qabartmaq nəyə lazım? Deməli, bunların xidmət elədiyi bir yer var. O da cındırxanadır. Bax, hepsi gözdür. Bax, yeməyin yerlərinə elə baxmaq lazımdır. Səndirə görəm bu ki, əlimlə belə. Mən başa düşmədim onu, nəsə barmağı. Görmək ehtiyacı yoxdur, onu təkrar açıq olsun. Sən birini oradan göstərdin. Görün, nə göstər? Sən bana nə göstərdin ki, sən beləyirsən. Görün, nə görür? Gördü qardaşım. Amma dəlir Allah'ım. Sən nə göstərdin ki, bax, sözü görmədik, hələ mənə göstərmək ehtiyacı yoxdur. Mən barmağı göstərdim. Gəl, nə göstərdin? Həmədir. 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 Nə gördün? Yumru bir daha halqa var orada. Halqa var, çürüyü. Çürüyün ya, ayələ çürüyü olma bak, gel bu dəqiqə, sağ sabı teli. Qoy bir dəni çəkim ekranı. Yox, bu səhvin. Qaçma, qaçma kameradan, gel. Burada çürüyü var ya. Bu qaqaşı yəqin ki tanıyırsınız. Bir zamanlar mən bunun klipini də tənqid eləmişdim. Mənim aşkım, mənim aşkım. Gördü, bir şey çıxmır. Həqiqətən də alqışlayıram. Əgər həqiqətən də meyxananın, mahnının başını buraxıb, maşın alveriyinə məşğuldursa, bravo, Allah bazar versin. Yox, əgər ikisini də paralel görürsə, yəni, artıq ona sözüm yoxdur. Məncə, maşın alveriyinə məşğul olsa, daha yaxşı olar. Hə, bu boynu yoğun gədənin də ikinci bacısı, böyük bacısı peyda olub, şəkildə gördüyünüz kimi. Bunlar haqqında ancaq bir söz demək olar, boynu yoğun. Yəni, bunlar necə yetişiblər, bunlar necə yetişdiriblər, mənə çatmır açıqı. 4 il institut oxi, axta da gə afsant işdə. Sən Allah'a şükür elə ki, səni afsant götürüblər, yəni. Bu cür beyinlə, bu cür beyinsizliklə sən yəni, afsant götürüblərsə, işləyirsənsə, min dəfə Allah'a şükür elə. Ты никогда мне за 11 лет не изменяла ни разу? Нет. Да? Да. Скажите мне, пожалуйста, вы же спали с Ириной? Да, был один раз. Фёдор, а у вас были отношения с Ириной? Да, были. Вы друг Виталия? Да. И при этом вы спали с его женой? Один раз было. У вас-то было что-нибудь с Ирой или нет? Было. Почему не было? Один разок было. Не было. Не было. Знаете, как это ни странно звучит, но он не отец, Настя. Он не отец. Надо ещё кого-то вспомнить. Bu da Azərbaycan kanallarını bəyənməyən, mən demirəm, Azərbaycan kanalları idealdır filan. Azərbaycan kanallarını bəyənməyən, çuşqa kimi yanaşan, çuşqarlıq kimi baxan, həmçində Türkiyə kanallarına çuşqarski deyənlər, amma mən ancaq Rus kanallarına baxıram, onlar səviyyə, filan bu da Rus kanalı. Səviyyəsizlik dünyanın hər yerində var. Bunun Azərbaycana, Türkiyəyə, Rusiyaya, Amerikaya aidiyyatı yoxdur, qardaşlar. Yəni, bir adamlar rus dilində danışır, o demək deyil ki, bunlar cool səviyyədir. Əksinə, sən Azərbaycanlı olduğun halda, yəni sən ana dilini bilmirsənsə və ya bilirsən, danışmırsansa, dirəşmirsən ki, aşağılayasan ana dilini, qınından çıxıb qınını bəyənmirsənsə, əsl çuşqa sənsən. Kişi işdən evə gəldi, açırsan qapını, deyirsən, ay can, qadan alaram səni, xoş gəlmirsən, deyirsən, içəri salırsan. Tez gətirsən, əyağını yuyursan, pür əngisi çayını gətirsən qabağına, yedi, içdi, yeməyini də gətirsən, deyirsən, qadan alarım, ürəyin nə istəyir başqa, deyirsən, qulluğunda durursan. Sonra da yiyib çıxdarandan sonra əlini də telefona verirsən, deyirsən, qadan alarım sən, ürəyin kimlə istəyirsən yazış, kimlə istəyirsən danışsan, küçədən tapmamışam, ha. Bir sözlə, biz heç bir kişini incitməli deyilik, əziz xanımlar, çünki kişilər başımızın tacıdır. Bu da o feminist qız var ya bir dənə. Feminist də deyil, heç özü də bilmir nədir. Başda çatmır, ancaq belə gic-gic danışır. Ancaq kişi düşmənçiliyi yapar. Bilmirəm, bunların cinsi orientasiyası nədir?
Bu da olarak qapaq olsun. Çox sağ ol xanım, təşəkkür edirəm. 4 gün Simişka Simişka xəstəxanasına 4 gün getmişəm. Zəng gələn maraqlarla gözyaşı tökmüşəm. Bir Allah bilir Simişka. Semaşko. Qadın düz deyir, Zaur nə səhv düzəldir ki orada. Semişka xəstəxanası doğru, Semaşka deyir ki, Semişka xəstəxanası. Mənə bəzən mühakimə edirlər görünüşdə çıxanda ki, o dünyada cəhənnəmə düşəcəksən. Amma peyğəmbərlər də kitab buyurur ki, insanlar görünüşünə görə yox, insanlar etdiyi əməllərə görə. Əgər mən bu görünüşdə kiməsə zərər vermirəmsə, mən cəhənnəmə düşməyəcəyəm. Və Mövlan da buyurur ki, Mövlan buyurur ki, insanların xarici görünüşlərindən və xarici obrazlarından yox, insanların daxili görünməyən görünüşü və daxili obrazlarından qorxun. Çünki insan var üzdə o qədər gülür inanır, amma onun daxili çox daxilindəki oynadığı obraz çox təhlükəli olur. Ona görə görünüş zərərsizdir. İçərdəki görünüşü görə bilmədiyimiz görünüş zərərlidir. Və bir şeyi də yadda saxlamaq lazımdır ki, bizi idarə edən bizim hissiyatımızdır. Saç başının burasını əl vur hiss eləyirsən, qıçına da əl vur hiss eləyirsən. İnsan öləndə göz yerində, ürək yerində, bədən yerində niyə görə çənə düşür aşağı bağlayırlar belə? Çünki insanın bədənindən, dırnağından ruh qopur çıxır bədəndən, his çıxır bədəndən. Ondan sonra nə qədər əl vurursan vur hiss eləmirsən. Niyə görə? Çünki bədəndə olmayan şey ruh, hissiyat. Doğrudan da bizim səs tellərimizi, beynimizi, bütün orqanlarımızı idarə edən hissiyatdır, o gücdür. Hə, bəzən belələri də çıxırlar İslam dinindən belə ağız dolusu müsəlmançılıqdan, cənnətdən, cəhənnəmdən danışırlar. Deyirsən, qala, mənim ən böyük günahım, yəni bir-iki dəfə içki içmişəm, kimisə haqqın yeməmişəm, cinsi orientasiyam yerində, nəsə çox böyük bir günahlara şey, bu cənnətə gedəcəksən, mən niyə getməyim? Hə? Bu aşsüzən cənnətə gedəcəksən, mən... Yəni, sözüm onladı ki, bu deyir ki, mənim görüntümə görə yox, sən aşsüzənsən, aşsüzən. Hansısa biri xalqın, belə deyək, nə bilim, insanların haqqını yiyir, sonra sənə yedizdirir, o elə böyük bir cəhənnəmi haqq eləyirsən yəni. Bunu bəyənənlər, buna kompliment yazanlar, buna tamah salanlar, buna nə bilim, hədiyə göndərənlər, tort şey göndərənlər, buna... Pərəstiş eləyənlər, bunun lüks həyatına həsəd aparanlar, bunu izləyib bütün paylaşımlarına like qoyanlar, sizin uzun sözün qısası, budur sözümün əsası, bu məhəbbət aləmi, çoxsuna vermiş qəmi, heç dəxlisi yox idi. Kanala abunə olub zəng butonunu açın, videonu bəyənin, fikirlərinizi bol-bol şərh bölməsində yazın. Əziz dostlar, özünüzə yaxşı baxın, görüşərik, hələlik.